Cənubi Afrikada ərə getdikdən sonra modellikdən imtina edib müəllimə işləyən Fiona Navotti 18 yaşlı şagirdi ilə cinsi əlaqəyə girib. Big Az'ın xəbərinə əsasən artıq müəllim barədə cinayət işi açılıb. Navotti cinayət işi açıldığı üçün işdən çıxmaq məcburiyyətində qalıb. Qəribə hadisə belə olub. Fiona 18 yaşlı şagirdi ilə yatmağa başlayıb. Bir müddət sonra şagird münasibəti bitirmək istəsə də Fiona ona təzyiq edib. Bu zaman yeniyetmə oğlan valideynlərinə məlumat verib. Onun valideynləri isə məktəb rəhbərliyini məlumatlandırıblar.